Azərbaycan şəxsiyyətinə salam. Prezident İlham Əliyevin 26 fevral Xocalı soyqırımı günündə mətbuat konfransı keçirməsi və bu mətbuat konfransında çox vacib, aktual məsələlərə toxunması, səlis, məntiqli və faktlara əsaslanaraq suallara cavab verməsi daim diqqət mərkəzindədir. Nəzəalmaq lazımdır ki, mətbuat konfransında çox suallar verildi və demək olar ki, bəlkə də yaxın 2-3 ilin strategiyasını məyənləşməsi bu sualların cavablarından sezmək mümkündür. Elə bu barədə danışmaq niyyətimiz var. Real intervyuda Milli Məclis deputatı Zahid Oruç bizim bugünkü qonağımızdır. Zahid bəy hər vaxtınız xeyir, xoş gəlmisiniz. Salamlayıram gəl sizi. Zahid bəy, mətbuat konfransına baxdınız. 4 saat, 4 dil heç də az olmayan sual sayı, istənilən istiqamətdə verilən cavablar, faktlara əsaslanmaq Regionda baş verəcək hadisələrin strateji xəttinin müəyyənləşməsi ümumiyyətlə belə çox maraqlı sizə bu mətbuat konfrans necə təsir bağışladı? Çox yüksək təsir bağışladı, çünki hesab eləyirəm ki, ölkə rəhbəri yalnız o salona toplaşan 37-dən artıq yəni jurnalistin suallarını cavablandırmırdı. Bu öz özlüyündə dünya ilə dialoq adlana bilərdi. Hmm. Çünki müxtəlif qitələrdən və ya müxtəlif ölkələrdən Azərbaycana yerləşdiyimiz regiona vətən müharibəsindən sonrakı duruma e, yönəlik təhlilin ustalarının, aparıcı siyasi mərkəzlərin, media quruluşlarının buna qədərki dövrdə yanaşmaları mövcuddur və onlar e, belə bir platformanı qətiyən əldən buraxmazlar. Ona görə də çox titullu, çox böyük auditoriyaya malik olan televiziyaların, radioların, agentliklərin e, təmsilçiləri orada vardı. Digər tərəfdən isə region ölkələri və keçmiş sovet məkanına ə, aid olan ölkələrin ə, təmsilçiləri. Bunların hər birinin də ə, öz reportajlarını verdiklərində auditoriyalarını o dildə ə, oxuyanların imkanlarını nəzərə alsaq, yəni 100 milyonlarla insan say etməkdir. Və bu o mənada dünya ilə dialoqdur. İkincisi mənim aləmində bu həm də ə, biz ki, Vətən müharibəsinin qalibi və 10 dekabrda Türkiyə dövlətinin rəhbəri Sayin Erdoğanla ə, Azərbaycan prezidenti Ali Baş Komandan Elmliyev Azadlıq meydanında bu hərbi qələbəni özündə təcəssüm etdirən böyük bir izdihamlı parlaq parad keçirildi. Bu isə mənim alamımda belə parallelləşdirsək siyasi, informativ media paradı idi. Hı -hı. Yəni ə, bu mətbuatın ə, 44 gün ərzində informasiya savaşında bizim üçün Ölkə rəhbərinin verdiyi müsahibələr 31 müsahibənin nə qədər maraqlarımızı, mənəfəətlərimizi real daşıdığını və suallardan birini ki, dünya mediasının mövqeyi sizi qane etdimi? Cənab prezidentin cavabı ki, həqiqətən də bir sıralarda biz onlardan qərəz gözləyirdik, amma ədalətli davrandılar və s. Bu çox əhəmiyyətli idi. Məni də gəldi ki, elə, elə bilmə 44 gündəki 31 müsahibəni ölkə rəhbəri məhz dünən etdi. Hamsını bir yerə topladı və bu Kərsəkdəndə müxtəlif ölkə rəhbərlərinin çox az dövlət başçılarının siz onun statistik və xronometraj hissəsinə toxundunuz. Çoxlu bu yöndə statistik fərqli məs ölkə rəhbərlərinə məxsus olan ə, rəqəmlər yəqin ki, qarşıdakı Hı. dövrdə elan olunacaq. Bir başqa jurnalistin Rusiya ə, deməli Zvyozda kanalının müxbirinin deməli 21 dəfə siz Sürtdən danışmısınız, özü də göstərdi ki, ölkə rəhbərinin çıxışı dünyada kontent analizi saylərində beyin mərkəzlərində çox güclü izlənir. Məsələn, başqa bir tərəfə siz Girish.net-inizdə 26 fevralı qeyd etdiniz. Biz on illər ərzində həmin günü millətimizin həyatı üçün ağır o faciə uğradığımız gün kimi qeyd etmişik. Kollektiv yaddaşı özündə bu uzun on illər əks etdirməyinə və ə, daşımağına və düşmənə qarşı səfərbərliyə Xidmət eləməyinə rəğmən dünən ölkə rəhbəri Vətən müharibəsindən sonra bir millət özünün yeni siyasi təqvimini yaradır. Yeni fəaliyyət proqramını yaradır və 26 fevralı Xocalıya, Qaidanxan kəndinə, Qarabağə qaidan zəfər gününün bir platformasına bir hissəsini, çevir, e, yəni çevirdiyini göstərdi. O özdə hörmətli Mehrban xanımla bərabər o ana fəryadı deməli abidəsi ziyarət olunandan sonra düşünürəm ki belə bir tədbirin keçirilməsi Azərbaycanla yönəllən bütün sualların cavabının tapılması demək idi. Hamının düşüncəsində həm daxildə, həm Azərbaycan insanının, həm bəkə bölgə dövlətlərinin, bölgə əhalisinin suallarının hamısı cavablandırıldı. Mən isə verirəm ki çox yaxşı bir dövlətçilik, yəni dövlət fəaliyyətində yeni bir nümunədir, dövlətçilik nümunəsidir. Və bundan sonrakı dövr bizim vəzifələrimiz Ali Baş Komandanın cənab prezidentinin müsahibəsinə rəğmən, bu gün mətbuat konfransına rəğmən elə addımlar atılmalıdır ki, bunun qarşıdakı dövrdə uğurlu nəticələri davam eləsin. Dövlətçiliklə bağlı bir məqama toxunduq və məhz bu mətbuat konfransında çox vacib məqamlara, eləcə də ölkə daxilində olan məqamlara toxunuldu. Necə düşünürsünüz? Məs bundan sonra bizim dövlət institutları bu istiqamətdə hansı işləri görməli? Cənab prezidentin məsəhəmin o çıxışında çox məqamlar var idi Azərbaycanın özünün inkişafı ilə bağlı. Elqar bə, e, mən hesab edirəm ki, yəni media nüslərinin ölkə daxilində yaxdakı xüsusilə də artıq Azərbaycan və Türkiyə informasiya məkanı birləşibdir. İnformasiya nüslləri arasında məlum e, müqavilənin, memorandumun imzalanması da özü sübut edir ki, artıq yalnız Hökumət institullarında, dövlət strukturlarında mətbuat xidmətləri olmaq azdır. Hamsını ictimai kommunikasiya üzrə, beynəxalq, yəni o public relation üzrə e, siyasətlər öndə tutulmalıdır. Bu o izdən cənab prezidentin dövlət rəhbəri kimi orada realliyə sürdüyü fikirlər ə, onlarla sahədə proqram vəzifələri qarşıya qoyur. Bu bütün səfərlər səfərliklərimiz üçün vacib tapşırıqlar deməkdir. Mən düşünürəm ki, onlar siyasət, diplomatik, Qarabağ. Ə, Azərbaycanın geosiyasi maraqları, dövlət-arası münasibətlər, regiondakı yeni arxitekturanın quruluğuna dair məsələlərdə hər biri təmsil etdikləri, yəni Azərbaycanı təmsil e, bilavasitə ki, təmsil edirlər ölkələrdə oradan müxtəlif platformalar yaradaraq buradan çıxan vəzifələri orada yerəliyə aparmadılar. Hərəsi bir məqalə yazsa, bir dəyərləmə masa təşkil eləsə, bununla bağlı mühüm ə e ifir məkanlarında çıxışlar eləsələr, Azərbaycanın mövqeyini daşısalar, ölkə rəhbərinin fikirlərini orada təcəllimləşdirməkdə davam etsələr, bu yalnız Azərbaycan insanının və bu bölgəni diqqətə saxlayan media nüslarının hədəfində olacaq hadisə qalmaz. Bunun daimi, belə demək mümkünsə, gündəmdə olması çox vacibdir. Siz müxtəlif ölkələrdə görürsüz. Birinci şəxslər danışandan sonra problemin dalınca getmək, məsələləri aktual saxlamaq, ondan sonra ona müxtəlif ictimai nöqteyi-nəzəri də ora əlavə etmək və sair addımlar atılır. O izdən baxın, yəni Azərbaycan Respublikasının bölgədə yeni bir gücdə, yeni bir nüfuzda, yeni milli kimlik, yeni dövlət quruculuğu hadisəsində baxışlarının nə qədər mərkəzi yerdə olduğunu göstərən fəqa qədər bir dünya lideri kimi məsələlərə açıq bütün o diplomatik jarqonlardan kənar Əli. və gördünüz kimi qərbli jurnalistlər ölkə rəhbərlərinə heyranlıqlarını gizlətmədilər. Yəni İspan jurnalistini yaxud da ki Britaniya təmsilçisini bu yalnız ə, ölkə rəhbərinin peşəkar siyasi dildə fərqli yəni dillərdə danışmasına deyil, məsələlərə çox açıq münasibət bildirməsinə o göstərilən münasibət Azərbaycanın aktivinə yazılır. Ona görə də hası problem e, yəni öz bu məsələ ətrafındakı insanlarımızın düşüncələrinə də bir qədər o kənar informasiya daşıyıcılarından o, o toksik yanaşmalar ki, edilirdi. Qarabağda sülyaracı qüvvələr, Hı. Qarabağın statusu, Ermənistanla münasibətlər hamısını aydınlıq gətirilibdi. Biz bunları qarşıdakı dövrdə daşımalıyıq. Beynəlxalq informasiya vasitələrində aylarla bunu gündəmdə saxlamaq Çox mənim hər halda diqqətimi cəlb edən məqamlardan biri Qarabağla bağlı olan məqamı idi. Yenə də bəlkə də kiminsə deyəndə bu avtomatik səslənir Dağlıq Qarabağ, bəlkə də kimsə bilərək də Dağlıq Qarabağ statusu terminindən istifadə eliyirdi. Amma hər bir halda məs artıq bəlli məsələdir ki, Qarabağ Qarabağdır. Yəni Doğru. Qarabağ bərabərdir Qarabağ olmalıdı. Qarabağ Qarabağ rayonudur. Azərbaycan onun dövlət rəhbərinin öz sözüylə desək, o statusu hara göndərdiyini Ə, artıq ə, hər kəs bilir, ihamların, jestlərin, ə, sözlərinlə, ə, yəni belə ə, dili ilə danışılır. Orda söz istətməyə artıq ehtiyac yoxdur. Digər tərəfdən, həqiqətən də ifadələr öz özlüyündə sonrakı dövr millətlərin taleyinə, ictimai həyatı, siyasi proseslərə təsir eləyir. Nə qədər Dağlıq Qaraqabğ münaqişəsi terminindən istifadə olunacaqsa, Hı -hı. bu 26 sentyabra qədərki dövrün beyinidir. Biz bəzən öz aramızda Tədqiqat mərkəzində söyləyirik ki, bu bir qədər köhnə beyindir. Biz indi qələbənin təfəkkürünü, qələbənin düşüncəsində yaşamaalıyıq. İlqar bəy, açıq demək lazımdır ki, bu 100 illik, yəni 100 illərin tarixində belə hadisələrimiz çox deyil. Qələbənin şəjərəsini düzəldə bilmirik. Ya. Məğlubiyyətin buluduna, onun atmosferinə tez daxil olub tariximizdən gələn bir qədər də, yəni müsəlman dünyasının, İslam dünyasının həyatında yaşanan o ağrılardan Xeyli belə demək mümkündür ki, bir şəbəkə düzəldilibdi. O, o, o zəncir şərsində insanların sanki düşünməsi, yanaşma tərzində biz o, o baxışları görürük. Amma indi qələbə üzərindən dövlətin, millətin və Qarabağın status və ya gələcəyinə baxmaq. Bu ayrı bir hadisədir. Ölkə rəhbəri önündə olduğu xalqı elə bir hədəflərə daşımaq istəyir ki, o görsün ki, 10 noyabra qədər hərtnə etmişdi. 1 dekabraya qədər hərbi siyasi diplomatik yollarla nailiyyətləri var. Ondan sonrakı dövrdür. Qubadlının 16 kəndindəki ermənilər 10 noyabrda çıxmamışdılar. Ha. O həmin deyilən o dəmir əlin, o dəmir yumruğun, o qalıb əlin əli ilə həyata keçirildi. Zəngilanın da 14-dən artıq kəndində, həmathsf ki ermənilər Zəngəzurdan bizi çıxarırlar deyib, belə desən ona doğru da hadisələr gedir və yeri gəlmiş Zəngəzur sözünə Efrimizin sonunda imkan olsa qayıdacam bir cümlə ilə. Yadımda saxlayıram. Bu rəjə edirəm və deməli ki ifadələr, mənaları, mənalar taleyi təyin eləyir. Bu həqiqətən də belədir. Hı -hı. Bu söz ona görə müqəddəs elan olunmub ki. Və mən yeri gəlmişkən düşünürəm ki ölkə rəhbərini dünən İravandan o küçə və meydanlarda artıq dövlətçiliyimizi itirmək təhlükəsi qarşısındayıq. Bir az öncə Azərbaycan mediasında Tərt tədevosyanın hə, hə. Qarabağın alınmasında, Şuşa əməliyyatında özünü sinəsini böyük ordu medallarla dolduran artıq cənab prezidentin sözüylə desək, artı, onlar bir o nə də dəmir parçası da olaraq kənara atın. Dövlətçiliyimiz məhv olmaq təhlükəsindədir sözünü oxuyub sizin əfərinizə gəlirəm. İrəvan küçə və meydanlarında hərbi qüvvələrin çevrilməsi təhlükəsi altında baş nazir özü meqafonlu durumuna 3 e, il bundan əvvəlki vəzifətinə qayıdıb Cəvə meydanlarda toquşduqları bir zamanda, əminəm ki, o milyonlarla insan Bakıya sanki talelləri Azərbaycan da burda həll olunurmuş kimi baxmaqdadılar. Ona görə də Qarabağın statusu Qarabağdır. Biz birinci növbədə özümüz buna bütövlükdə ictimaiyyət cəmiyyət olaraq bağlanmalıyıq, öyrəşməliyik. Və Qarabağ onun aralı dağlı hissəsi ilə bir coğrafi məkan həm də vahid bir siyasi məkandır həm də o bizim arteriyalara qovuşduqsa, inşaat, tikinti, abadlıq, yaşama bu görünə böy nəticələr yaradacaq. Oradakı sülh yaradıcı qüvvələrin konkret müddətində həm də onlar ora dönəcək Azərbaycanlıların da təhlükəsizliyini qorumağa cavabdeh idilər. Və mən parlamentdə çağırış etmişdim ki, Görçəyə, Zəngəzurə qayıtmaq istəyirik və xuda vəncə həmin qüvvələrin müsayətindən gəlirlərsə, bizim də ora qayıtmaq haqqımızı bucür təmin etsinlər. Ona görə də Ölkə rəhbərinin qeyd etdiyimiz e, məsələlərə e, necə deyərlər o bütün hamısını i nöqtəsi üzərinə hə. o elmi dildən desək sadə formada mənim əgər ki hamının o qəlbində düşüncəsində olan o məsələl üz yerinə gəlmiş oldu. Strateji baxış, aydın bir baxış sərgiləndi. Məs Ermənistan e, barəsində danışdınız və həqiqətən də vəziyyətin orada gərgin olması göz qarşısında idi. Mətbuat konfransında da məs Ermənistanla da bağlıcığı prezident çox vacib məqamlara toxundu və hətta məndə belə bir təəssürat yarandı ki, həmin o mətbuat konfransında bir qeyd olacacan prezidentin o sətraltı cümlələri var idi. Onları da oxumaq lazımdı. Məndə belə təəssürat yarandı ki, o sətraltı cümlələrdə Ermənistanın vəziyyətinin bundan sonra çox xərgərli olması barəsində desəm mesajlar var idi. İnanın belədir, hörmətli Elqar bəy, ə, son 100 ildə Ermənistan kəs siyasi xəritəyə çıxıbdı. Onun taleyi Azərbaycandan Heç vaxt bu qədər asılı olmayırdı. İrvanın gələcəyi Bakıdan müəyyən olunur fikrini çox rahatlıqla deyə bilərik və bu qəti yəni fəriyə deyil. Hı -hı. Bu ə, heç bir yəni biz buradan mبالığa yol vermirik. Məsələn ölkə rəhbəri qeyd etdi ki, orada hər hansı bir ssenaridə və diqqət etdinizsə, cənab prezident ə, o sözləri o dərəcədə yüksək peşəkarlıqla, o diplomatik dillə seçib ə, söylüyürdü ki, ə mən şahidlərimizlə və onların ailələrilə görüşdə bir qədər o İravan küçələrindəki hadisələrdən öncə olmuşdu. İndi isə Sarkisyanın 2016-cı ildə verdiyi sözlərdən tutmuş digər məsələlərə aydınlıq gətirməsinə dədən xəbər verirdi. Sanki o siyasi qüvvələr nisbətində təsir göstərən bir mövqelər tutulmaqdadı. Amma bununla bərabər Ermənistanda hansı bir qüvvə guya hakimiyyətə gəlir-gəlsin, zətn Urdu yoxdsa iqtisadiyyat ə, darmadağın edilibsə, hətta bu keçmiş qüvvələr ki, biz burada sizin studiyanızda dəfələrlə qeyd etmişik Hı -hı. ki, və cənab prezident özü söylürdü ki, biz onların keçmişin odmuşuq, keçmiş liderlərinin odmuşuq, dünənki tariximizin odmuşuq və sabahının odmuşuq. Gələcəyinin odmuşuq. Həmin qüvvələrin gəldiyi halda belə bu alışanacaqlı o bu durumun davamı deməkdir ki, o qarşıdurma Kaçariyanın, Sarkisyanın dövründə daha da Ə, ə özünün pik nöqtəsini çıxdıracaq. Yəni paşinyan getdi, avtomatik onlar bir yol tapacaqlar. Keçmiş dövrü hansı formada qət edə bilərlər, qeyr mümkündür. O Briyanla. Müharibənin nəticələri təftiş edilə bilməz, geri qaytarıla bilməz. Əks başqa addım onlar üçün ağır nəticələr doğura bilər və bunu Rusiya dövlətinin rəhbəri Putin də söyləmişdi. Amma mən onu bu məsələyə də qayıtmaq istəyirəm ki, ə, Azərbaycan lideri, baxın, Rusiya siyasətində hərbi baxımdan hansı məsələlərlə razı deyilsə bunu çox açıq bir şəkildə dilə gətirildi. Yəni İskəndər raketini ordan götürün. İskəndər raketi olmadan ə, Ermənistan, yəni o, hətta o saxta iddialarını belə edə bilməyəcəkdir. Görünür onların müəyyən qədər danışdıran həm də silahın belə kölgəsidir. Amma ironik vəziyyət onu trajikomik bir situasiyə kimi ə, ölkə rəhbərini necə qeyd etdi. O, məsələnin bir tərəfi idi. Obriyanla Rəsul Bey, uzun müddətlər Ermənistan bu müharibədə iştirak etmədiyini sübut eləmək istirdi, eləmi? Səfərbərlik elan etdilər, nə qədər qüvvələrinin aparıb orda basdırırlar və hamısı Azərbaycanla savaşda ölüblər və oğulların necə deyirlər, o qəbristanlıqlarını gizlətmək mümkündür. Bütün bunların hamısı faktdır və sübutdur. Amma başqa bir məsələ. Bəs yaxşı, İskəndər raketlərini birbaşa da atıblarsa, Gəncə və Bərdəyə onların qəddarcasına atdıqları o Elbrus və Skad raketlərini Azərbaycan dünyaya çıxarır, artıq onu beynəlxalq məhkəmələrə e, deməli təqdim eləyir. Amma İskəndər raketinin özlərin dilinlə söyləyirlərsə. Buyur məsalanın bu savaşda iştirakının daha başqa hansı arqumentlə sübut etmək lazımdır ki? O izdən hesab elirəm ki, regionun gələcəyi indi artıq o Zəngəzur sözünü söyləyə bilər. O e, ki e, artıq bu gün, yəni həftədəki sabah o baş nazirin müavinləri arasında 1 marta qədər ki vaxt qoyulmuşdu 11 yanvar görüşündən sonra. Hmm. Biz ona Meğri Dəhlizi, Naxtəvan Koridoru, Naxtəvanın Azərbaycanla birləşməsi, Türkiyə və Azərbaycan və Türkiyə-Rusiya əlaqələri və Türk-Azərbaycanın birliyi yerə gəlmişkən Azərbaycan ordusunun Türkiyə modelində quruculuğu bir ayrı bir söhbətin mövzusudur. Gələcəkdə efirinizdə buna yəni yer ayrılarsa fikirlərimizi bölüşərik. Amma Zəngəzur dəhlizi Bir qədər o siyasi ə, düşüncə mərkəzində olan insan kimi mənim diqqətimi çəkdi. İnternet resurslarında axtarış verdik, bu termin olubmu? Zəngəzur məhəlləsini tanıyırıq, Zəngəzur məkanını tanıyırıq, Azərbaycanın tarixinin mühüm bir hissəsi kimi tanıyırıq, ruhumuzun bir məkanı kimi. Amma Zəngəzur də hələsi geopolitik bir termin kimi bizim üçün daha böyük mənanı hədəf eləyir. Ona görə də ə, zənn eləyirəm ki, Azərbaycan Ermənistanı və regionu bütövlükdə qarşısında görərək daha üst siyasət qurur. Gördünüz ki, jurnalistin biri soruşdu ki, İsrail Türkiyəyə münasibətləri Aha. də ə, sizin tərəfindən o barışçıl mövqe tutmaq. Yəni Azərbaycan bölgənin taleyini dəyişəcək addımlar atır. Qələbəni quruculuğa çevirir. Qələbəni gələcək regionun həyatında önəmli rol oynaması üçün çalışır. Azərbaycan tarixində bu heç vaxt olmayıb. Azərbaycanda güclü lider, güclü şəxsiyyət olub, uldanların timsalında. Amma bunu eyni zamanda güclü xalq, güclü ordu modelində üçünün də bir yerdə olduğu hadisə yalnız ilə müəllim liderlik altında olubdu. Ona görə də mən bu mətbuat konfransına doğrudan-doğri çox böyük ruh yüksəkliyi ilə qulaq asdıq. Hər birimizi ictimai həyatda, milli həyatda, regional proseslərdə nə qədər mövqeyimizi gücləndirdiyini gördük və mən qarşı tərəfdən müxtəlif beynəlxalq medianın bu məsələ ilə bağlı reaksiyalarını izlədim. Kontentlərin böyük əksəriyyətində Azərbaycanın üst mövqeyi ortadadır. Ona görə də bu qədər jurnalistdir. Bundan sonrakı dövrdə Azərbaycan daim özünün resursu kimi həldə saxlayaraq, dünya informasiya tribunallarında dünya ilə danışmaqda, ölkə rəhbərinin dili ilə danışmaqda davam etməlidir. Əliməminə təşəkkür edirəm. Çox sağ olun. Verdiyiniz sağlamata sağ görə uğurlar. Sağ ol. Mətbuat konfransına ola bilsin kimsə baxmır, amma baxın. Bəli, seylə gələ bilər ki, çox danışılır, amma Azərbaycanın yaxın bir neçə il ərzində edəcəkləri ilə bağlı həmin o mətbuat konfransında çox vacib məlumatlar var. Və çox gözəl böyük dəyişikliklərə hazır olun. Və söhbətə hazır olmaqdan getmir eyni zamanda bu dəyişikliklərin iştirakçısına çevrilməyindən gəlir Elona er görə də artıq sentyabrın 26-sına qədər olan həyat tərzi bir başqa idi bu gündən o tərəfə olan həyat tərzi tamamilə başqadır Salamat qalın əsas odur